Bu gün də fərqli təyanlar hazırlanacaq. Kimlə? Emacımla. Ən savadlı blogger. Onu cəhdiş eləmişəm. Ən qəddar adam döyən. Allah mənə hövsələ versin sənin əlinlə. Aysa, yavaş yavaş. Bir də qıdiyanda, bir də qıdiyanda. Yanatım, sən o kimi çox istəyirsən onun canını. Sənə qurban olum, ay Allah. Görürsən bunun onunla nə bağlantısı var? Duzu saçıb ya bura, Emacım. Bir də idən o. Ay bala, ayı budur. Düzəltdim Allah haqqı. Bu sən məlmi və həb elə hə. Qoca da olsan... Əli sürtməsin, xayiş edin vətəndaş. Niyə? Yağlı nəsə olardım. Bayağından yağa vurmadın əli. Aa, mənim əlcəyim. Sən köyünəyindən təmizdir. 6 avqust. Çox belə ciddidir. Saat 13-də. Elə bir xəbər aparıcısıdır, yəni ASTV-də işləyir. ARB-də. Çox sağ ol. Baş sponsor Final Mətbəx Yağı. Sponsor Aura.